riyaziyyat müəlliməmiz var idi, bənövşə müəllim. Dərs neçə dənə, dil ədəbiyyat müəlliməsi, əstağfurullah. Neçə dənə sual verirdi, cavab vermirdin, dil ədəbiyyat müəlliməsi idi, nar çubuğu var idi belə. Deyirdi, başımı uzat mədəni şəkildə, uzadırdıq. Bir suala cavab vermədi, şap, bir dənə nar çubuğu. İki dənə suala cavab vermədi, şap, iki dənə nar çubuğu. Üç dənə, dörd dənə, beş dənə, heç dənə nar çubuğu yiyib otururdum yerimə. Amma idman dərsində bir qaçmaq qaçırdım. Var yoxuna nələ, çəkicam məni tuta bilməzdi də. Çəkicam məni tuta bilməzdi. Bir də musiqi dərsində. Ən gözəl oxuduğum dərs idmandan musiqi. O dərslər gələndə sevinirdim. Kimya gələndə qusmağım gəlirdi. Bir sərt müəllim idi, keçəli idi. Belə qaşlı qabaq, o içəri girəndə elə bilirdim ki, mənə 10 il iş verəcəklər. And ola Allaha. Çox çətin dərs idi, öyrənə bilmirdim. Heç məni sağ adam yerinə qoymurdu. Mən dərs oxumurdum axı. Oxuyanlar kimya dərsini keçirdi qabağa. Mən də otururdum arxada. Heç mənə sərf elə bildi məni görməyidə. Elə məni də girirdi sinifə, heç elə bir görmürdü. Çünki bilirdi ki, dərs oxumuram. Benim ona nə o mənə, nə mən ona bilmaniyə vermirdim. Elə partanın arxasına bir çıxıb belə baxırdım ki, gözümün içinə baxıb məni çağırmasın.